Axşamınız xeyir dəyərli izləyicilər. Koronavirusla bağlı statistikanı təqdim edirik. Beləliklə, operativ qərargahın yaydığı məlumata görə son sutkada Azərbaycanda 653 nəfərdə virus aşkarlanıb. 488 nəfər müalicə olunaraq evə buraxılıb, 7 nəfər isə koronavirusdan dünyasını dəyişib. Hazırda 7826 nəfər aktiv xəstə var. Gün ərzində yeni yoluxmalarını müəyyən etmək üçün 8275 nəfər test nümunəsi verib. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara əməl etməyə, sosial məsafəni qorumağa və qapalı məkanlarda maska taxmağa çağırır.